Türkiyənin Konya vilayətinin Ereğli rayonunda silahlı insident baş verib. Hadisə zamanı odlu silahdan açılan atəş nəticəsində 4 nəfər yaralanıb. Yaralılar ilkin müdaxilələrdən sonra dərhal xəstəxanaya çatdırılıb. Qeyd edək ki İsənin entin baş verdiyi əraziyə dərhal polis əməkdaşları və təcili yardım briqadaları cəlb edilib. Lakin mübahisə edən şəxsləri ayırmağa çalışarkən 7 polis əməkdaşı da yaralanıb. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik açıqlanmayıb. Faktla bağlı araşdırma aparılır.